Avfpark yaşayış kompleksinin nəzdində daha bir restoranın yaxın günlərdə açılışı olacaq. Restoran sayəsində orijinallığı ilə seçilən Asiya Qadın Evi yalnız xanımlar üçün nəzərdə tutulub. İki mərtəbəli məkanın unikal bir cəhəti, xına, ad günü, əlamətdar günlərinizi keçirə biləcəyiniz 60 nəfərlik banket zalının olmasıdır. Qadın Evi, qeyri-adi və yeni ləzzətlərlə zəngin olan menyusu, göz oxşayan dizaynı ilə fərqlənir. Qapalı məkanla yanaşı açıq havada da fəaliyyət göstərəcək restoran növbəti həftə xanımların xidmətinə veriləcək. Avfpark yaşayış kompleksi restoran sferasında daha bir yeniliklə qarşınıza gəlir. Belə ki, önümüzdəki həftə yalnız xanımlar üçün olacaq bir məkan, Asiya Qadın Evinin açılışı olacaq. Qadın Evinin açılışında sizi bir çox sürprizlər gözləyəcək. Bütün xanımlar açılışa dəvətlidir. Sərfəli qiymət, yüksək səviyyəli xidmət ürəyinizcə olacaq. Bütün xanımlar Asiya Qadın Evinin açılışına dəvətlidir.